Salam əziz ev satıram kanal izləyiciləri. Bugün sizə Qəbələdə satışa çıxan bir restoranı təqdim etmək istəyirəm. Gördüyünüz kimi restoran Qəbələnin girişində Bakı-Balakən magistral yolun sağ tərəfində yerləşir. 2 hektar ərazisi var. Əziz izləyicilər, hamınızdan kanala abunə olmağı xahiş edirəm. Yeni videolarımızdan xəbərdar olasınız. Giriş hissədə çoxlu dekorativ ağaclar, meyvə ağacları, gölü və bu sol tərəfdə gördüyünüz çay daşından şəlaləsi olacaq. Və bura meşə ərazisi deyil, tam kupçalı bir payla bir nəfərə sahib olduğu bir mülkdür. Gördüyünüz kimi ərazidə çoxlu kateclər. Və oturmaq üçün besetkalar düzəldiblər. Bu dağların əhatələdiyi torpaq sahəsi 2 hektardır. Yalnız siz dağ ətəyi yerindən də istifadə edə bilirsiniz. Yəni orada da kateclərin sayını artırmaq imkanınız var və bunun icazəsi var rəsmi şəkildə. Giriş hissədə də gördüyünüz bütün bu kateclər, oturmaq üçün kabinetlər və gördüyünüz dekorativ ağaclar, hər bir şey buna daxildir və satış baş tutduğu gün sizə qalacaq. Əziz izləyicilər, burada gecələmək üçün də imkan var. 6 ədəd kateci var. Obyektin bütün su, qaz, işıq kommunalları var. Gördüyünüz bu yuxarı hissədə iki yerdən obyektdə çay axını var və bu 4 fəsil davam edir. Və bu çaylardan göl üçün, şəlalə üçün istifadə etmək mümkündür. Gördüyünüz bu mülkün dəyəri yarı qiymətinə 800 min manata təklif olunur. Kifayət qədər böyük ərazisi var. Kupçalı ərazisi 2 hektar və bu gördüyünüz dağətəyi yerlərdən də istifadə olunsa 4-5 hektara qədər burada ərazi var və hər cür imkanlar var. Vaxtı ilə biz bu yol kənarı hissədə təndir quraşdırmışdıq. Yəni, bizdən sonra da istifadə edə bilərsiniz. Obyektin icarəsi də mümkündür, danışmaq olar. Maraqlananlar buyurub əlaqə saxlaya bilər.